Media Forum qonağı həmsöhbətimiz miras mədəni irsinin öyrənilməsinə kömək ictimai birliyinin sədri Fariz Xəlilidir. Fariz Xəlil ilə bugün söhbətimiz rəhbərlik etdiyi, sədri olduğu ictimai birliyin fəaliyyət istiqamətləri və həyata keçirdiyi layihələr üzərində olacaq. Fariz müəllim, necə oldu ki, miras ictimai birliyi yarandı və fəaliyyət istiqamətləri necə müəyyənləşdirildi? Miras mədəni irsinin öyrənilməsinə kömək ictimai birliyi 2010-cu ilin yanvar ayında yaranıb, 2010-cu ilin mart ayının 31-də dövlət qeydiyyatından keçib. Miras mədəni irsinin öyrənilməsinə kömək ictimai birliyinin yaranması, onun ideyası Azərbaycanda mədəni irsin öyrənilməsini, onun mühafizəsi və təbliğini ictimaiyyətə yəni təbliğində ictimaiyyətin rolunu artırmağa yönəlmişdi. Yəni bu bir ictimai ideya idi və ictimaiyyətin bu məsələdə diqqətli olmağa və mədəni irsimizi hər bir vətəndaşın necə ki mədəni irsi qorumaq borcudur, bunu əməldə və fəaliyyətdə göstərməyə təşviq eləmək idi. Və biz bu istiqamətdə yəni müxtəlif layihələr həyata keçirməyə başladıq. Bu ilə əlaqədar layihələrimizi hazırladıq və həm fərdi şəxslərə, həm dövlət idarələrinə, həm digər ictimai təşkilatlara, elmi idarələrə bu layihələrimizlə çıxdıq və çox təqdirə layiq haldır ki, biz həm ictimai təşkilatlardan, həm dövlət təşkilatlarından, həm də müxtəlif fərdi şəxslərdən layihələrimizə və onların həyata keçirilməsindəki prosesə yəni yaxından dəstək gördü və hal-hazırda 3 illik yəni bir dövrü başa vurmuşuq, yəni 3 ilə yaxın bir dövrü başa vurmuşuq və bu müddətdə Miras Mədəni İrsin Öyrənilməsinə Kömək İctimai Birliyi yəni cəmiyyətdə tanına bilib və necə deyərlər, ortalıqda gördüyümüz bəzi işlər var. Fariz müəllim, hal-hazırda hansı layihə üzərində işinizi həyata keçirirsiniz? Deməli, bizim yəni ilk və demək olar ki, ən böyük layihələrimizdən birisi Orta Əsr Ağsu şəhəri Arxeoloji Turizm Kompleksi layihəsi idi. Biz orada tədqiqatlara başlayanda, yəni tədqiqatlara təşəbbüskar kimi çıxış eləyəndə və o ərazidə yəni ilkin baxış keçirəndə həmin ərazi demək olar ki, bir çöldən, düzdən ibarət idi. Yəni, heç nə yox idi, dağılmış, xarabalığı qalmış bir şəhər görüntüsü var idi. Qanqal basıb hər tərəfi, yəni dizdən ot, yəni, daş yığını, yəni insan üçün demək olar ki, kənarda, diqqətdən kənarda qalmış bir yer idi. Düzdür, 1970-ci illərdən dövlət tərəfindən rəsmən qorunur və bu 40 hektarlıq sahədə demək olar ki, heç bir nə kənd təsərrüfatı ilə bağlı, nə də ki, digər yəni, tikinti işləri olmayıb və bu təqdirə layiq hadisədir. Amma bu abidənin tədqiqi baxımından bir qədər də 18-ci əsr olması yəni buna dəlalət eləyib. Yəni, biraz bəxtsiz olub, sadəcə 1983-cü ildə arxeoloq Fazıl Osmanov, yəni onun rəhbərliyi etdiyi dəstə burada, yəni Xaraba şəhərdə iki şurf qoyub, yəni kvadrat qoyub, ya kəşfiyyat qazıntısı aparıb. Bəlli olub ki, 16-cı əsrdən sonrakı dövrə və əsasən də 18-ci əsrə aid bir şəhər görüntüsü, şəhərə aid materiallar üzə çıxıb. Amma kütləvi şəkildə və geniş miqyaslı arxeoloji tədqiqatlar deməli, bizim Elmlər Akademiyasına müraciətimizdən sonra 2010-cu ilin mart ayının əvvəllərindən başlayıb və hal-hazırda demək olar ki, bu tədqiqatlar davam etdirilir. İndi düz noyabr ayında mövsümlə əlaqədar olaraq bu tədqiqatlar yenidən dayanacaq. Amma inanırıq ki, nə qədər yer tədqiq olunub bu yeri? Təxminən 1 hektar yarım ərazi öyrənilib və çoxlu sayda tikili qalıqları və ictimai binalar, sənətkarlıq emalatxanaları aşkar olunub
Və qeyd etmək istəyirəm ki, bu yəni aşkar olunan materiallar və ümumiyyətlə şəhərin özünün strukturu, plan etibarilə quruluşu və bizə gəlib onun yəni bu şəkildə çatması biz ki, yəni şəhər 80 illik bir dövrdə mövcud olub. Yəni ondan əvvəl orada hər hansı bir yaşayışın izləri, düzdür, biz aşkar eləmişik 12-ci əsrə aid, amma çox zəifdir. Və sonra da orada demək olar ki, tapıntılar zəifdir. Əsas onun gür vaxtı 18-ci əsrdir. Nadir Şahın, yəni Əfşar dövlətinin banisi və son türk cahangirlərindən hesab olunan Nadir Şahın deməli, tikdirdiyi, inşa etdirdiyi dövrünün ən iri şəhəridir. Fərzən, hal-hazırda o arxeoloji tədqiqat apardığınız ərazidə İslami abidələr baxımından deyək, İslam'a aid hansı izləri aşkar eləmişsiniz? Deməli, Orta əsr Ağsu şəhəri bir İslam şəhəridir, bir müsəlman şəhəridir. Və bizim aşkar etdiyimiz bütün tapıntıların, yəni hamısı birbaşa, yəni İslamla bağlıdır, müsəlmanlarla bağlıdır. Elə şəhərin məsələn deyək ki, ilkin, yəni özünün quruluş formasını götürmüş olsaq, yəni bu Google-dan daha rahat görünür. Bəzən o kosmosdan baxanda. Deməli, şəhər birbaşa və düzgün şəkildə Məkkə istiqamətinə, qiblə istiqamətinə istiqamətlənib və bu da elə buradan başlayaraq şəhərin bir müsəlman memarlığı əsasında tikildiyini göstərir. Şəhər 1735-ci ildə tikilməyə başlayıb. Daha doğrusu 1734-cü ildə tikilməyə başlayıb. 1735-ci ildə əhali demək olar ki, ora köçməyə başlayıb. Və bu dövrdə dövr Səfəvilərin demək olar ki, son illəridir və Əfşar dövlətinin artıq özünü göstərməyə başladığı bir dövrdür və bu materiallar, yəni aşkar etdiyimiz materiallar demək olar ki, həmin dövrü xarakterizə eləyir. İslam mədəniyyətinə əlaqədar biz həm məscid aşkar eləmişik həmin ərazidən. Yəni bu 1,5 hektarlıq sahədən məscid aşkar eləmişik, hamam aşkar eləmişik. Su təchizatı ilə əlaqədar su anbarları, su kanalları aşkar eləmişik, su tüngüləri aşkar eləmişik. Yəni həmin o su deyirsiz təşkilatı şəhərin su ilə o təmini necə təşkil olunub həmin o ərazidə? Deyirsiz su anbarları, bu su quyuları. Bəli, bəli. Məsələ belədir ki, ümumiyyətlə mən xatırlatmaq istəyirəm ki, müsəlmanlar həmişə təmizliyə önəm veriblər və mütləq namazdan öncə dəstəmazlı olmaq lazımdır. Ümumiyyətlə ibadətlərdən öncə qüsullu olmaq lazımdır və bu təmizlik üçün ən vacib məsələ sudur. Və şəhərin su ilə təchizatı üçün, yəni şəhər planlaşdırılanda bu təchizat nəzərə tutulub. Şəhərin yaxınlığından Ağsu çayı axır. Və görünür ki, böyük etmə, biz hələ o yəni şəhərdən kənarda hansısa bir durulducu anbarlar aşkar eləməmişik. Amma çünki biz şəhərdən kənara tədqiqat aparmamışıq. Amma şəhərin içərisindəki su şəbəkəsi onu göstərir ki, şəhərdən kənarda hansısa bir su durulducu deməli, anbarlar olub ki, sonra bu anbarlar vasitəsilə maliliyin də təmin olunması ilə şəhərin bir başından girən su xəttləri, deməli, həmin su xəttləri yerinə bəzən çay döşənir, deməli, iki tərəfi çay daşı ilə hörülür, üzərinə isə sal çay daşlarından deməli, qoyulur. Yəni, su xəttləri tamamilə ətrafdakı torpaqdan təcrid olunaraq bir xətt boyunca davam eləyir və şəhərin içərisindəki quyulara, məhəllələrdəki və ya məsələn, deyə bizim məscidin yanında aşkar elədiyimiz kimi məscidlərin yaxınlığındakı su anbarlarına, su quyularına dolur. Əgər hər hansı bir şəxs su quyusundan və ya su anbarından bir balaca su götürmüş olsa, həmin suyun yeri, yəni o şəbəkə eləcə qurulub ki, onun yeri mütləq dolmalı idi. Və məscidlə su anbar arasında biz dəstəmaz yəni, yerini də
aşkar eləmişik. Çox maraqlı bir görüntü var. Yəni məscid, məscid də yenə dövrünün ən böyük məscidlərindən sayıla bilər. Çünki və biz düşünürük ki, o şəhərin də cümə məscidi olub. 576 kvadrat metr əhatə eləyir. İçərisində 56 sütun altlığı var. Hər tərəfi çiğ kərpiclə və qalınlığı da təxminən 1 metr yarım yəni divarın qalınlığı var. Çiğ kərpiclə hörülüb. Üzəri də deməli, kirəmitlə örtülmüşdür. Və çox içərisindəki sütunlar ağac sütunlar olublar. Bu cür deməli, memarlığa malik çiğ kərpiclə tikilmiş və deməli, ağac sütunlarla olmuş məscidlər artıq Səfəvilər dövründə, Osmanlının son dövründə, eləcə də deməli, bizdəki bu tapıntıların aşkar olunduğu Əfşarlar dövründə 19-cu əsrdə də, məsələn, Azərbaycana Çar Rusiyası hakim olduqdan sonra da bu memarlıqda deməli, məscidlər tikilirdi və onların ayaq üstündə duranları var və bunların bir çoxsunu biz hal-hazırda görə bilirik. Yəni, bu məscidin sahəsinin böyüklüyü və həyətinin, geniş həyətinin olması, həyətində məscidin mollasının dəfn olunması, 1788-89-cu ildə vəfat etmiş mollanın dəfn olunması, mollanın qəbrinin ətrafında uşaq qəbirlərinin olması, yəni bunlar deməli, İslam adət-ənənəsi ilə bağlı məsələlərdir. Və biz də bunları yerindəcə aşkar eləyib, inventarlaşdırmışıq, fiksasiya eləmişik və hal-hazırda biz həmin o məscidin aşkar elədiyi sahəni 5-ci qazıntı sahəsi adlandırırıq. Həmin sahədə bizim konservasiya və bərpa işlərimiz davam eləyir. Biz məscidin üzərini örtmüşük, yəni yağışdan və digər təbii təsirlərdən qorunmaq üçün oranı örtmüşük. İstəyirik ki, yəni biz bəzi şəxslərə də bu ilə əlaqədə müraciət eləmişik, istəyirik ki, onun içərisini bir sərgi kompleks halına gətirək, məscidin içərisindəki, içərisində bir sərgi zal eləyək və ətrafdan aşkar elədiklərimizi orada nümayiş elətdirək. Düzdür. Biz orta əsr Ağsu şəhəri ərazisində 3-cü qazıntı sahəsi adlanan sahəni, ora bir sənətkarlıq məhəlləsidir. Həmin sənətkarlıq məhəlləsini üzərini örtmüşük və oranı sərgi zalı kimi istifadə edirik. Onun içərisində vitrinlər var, vitrinlərdə yəni şkaflar var, vitrinlər var. Onların içərisində aşkar etdiyimiz materiallar, istər deməli, saxsı qablar, şüşə qablar, fayans, farfor qablar, şirli qablar, sonra mis əşyalar, gümüş əşyalar, sümü əşyalar, yəni bütün bu tapıntılarımız, hansı ki maraqlı tapıntılarımız var, orada nümayiş olunurlar. Fərzan, necə müəyyən olub, heç təxmin olunub ki, həmin ərazidəki o arxeoloji tədqiqatlar təxminən nə qədər vaxt müddət sürər? Ümumiyyətlə, şəhərin ərazisi 40 hektardır və biz 3 il ərzində yəni, bu qədər yəni, yüksək templə işləmişik və 1 hektar yarım ərazini öyrənə bilmişiksə, bu o deməkdir ki, yəni, bizim də hesablarımıza görə təxminən 2-3 ilə Nadir Şahın tikdirdiyi şəhəri biz 120 ilə deməli, öyrənib başa çatdıra bilmərik. Niyə? Çünki birincisi, yəni materialları aşkar eləmək hələ işin yəni hamısı deyil. Çünki aşkar olunmuş materiallar inventarlaşdırılmalıdır. Həmin materialların elmi təhlili aparılmalıdır. Onlar əgər onlar xarab vəziyyətdə aşkar olunublarsa, tam saxlanma vəziyyəti yoxdursa, onlar konservasiya olunmalıdırlar, bərpa olunmalıdırlar. Onların deməli haqqında elmi tədqiqatlar aparılmalıdır, bu ictimaiyyətə təhvil verilməlidir, yəni elmi baxımdan ictimaiyyət bu ilə əlaqədar məlumatlandırılmalıdır. Yəni, bütün bu işlər demək olar ki, paralel aparılmalıdır və bu üç il ərzində də paralel aparılıb. Yəni, mən qeyd eləmək istəyirəm ki, yeganə arxeoloji ekspedisiyadır ki, onun materialları 3 cild halında artıq nəşr olunublar. Biz indi 4-cü cild üzərində işləyirik. Orta əsr Ağsu şəhəri, yəni Ağsu şəhəri orta əsrlərdə deməli, cildlərini hazırlayırıq və 4-cü cildimiz məhz Ağsu ətrafındakı müsəlman qəbirlərinin yazılarına deməli, həsr olunub.
Yəni demək istəyirəm ki, bizim burada təkcə arxeoloji tədqiqat aparmağımız əsas yəni deyil, həm də biz bura epiqrafları, etnoqrafları, numizmatları dəvət eləmişik. Onlar da bu tədqiqata qoşulublar və öz dəyərli fikirlərini bizi ilə bölüşüblər. Fərz müəllim, o İslamın, yəni bu İslam arxeologiyasının belə deyək də, öyrənilməsi tədqiqi sahəsində daha hansı layihələr biz olub irəli sürmüş və yaxud planlaşdırırsınız bu sahədə gələcəkdə iş görməyi? Doğrusunu desəm, İslam arxeologiyası ifadəsi Azərbaycanda demək olar ki, yenidir və biz o ifadəni yeni işlədirik. Amma dünyada İslam arxeologiyası termini artıq oturuşmuş bir termindir və bu ilə əlaqədar beynəlxalq yəni konfranslar, kongreslər, tədbirlər keçirilir. Və İslam Konferans Təşkilatı bu deməli tədbirləri dəstəkləyən təşkilatlardan birisidir. Və çox maraqlıdır ki, Azərbaycanda aşkar olunan bu dövrün, ümumiyyətlə İslam dövrünün müsəlmanlara aid mədəni irsin deməli öyrənilməsi zamanı İslam arxeologiyası ifadəsi çox az işlədilir. Və inanıram ki, yaxın gələcəkdə İslam arxeologiyası ifadəsi və ümumiyyətlə İslam arxeologiyası ətrafındakı tədqiqatlar daha genişlənəcək və biz dünya İslam arxeologiyasına öz yəni Azərbaycanlı müsəlman azərbaycanlılar olaraq öz deməli töhfəmizi verəcəyik. Bizim bir neçə bu İslam arxeologiyasına aid ola biləcək deməli mədəni irs abidələrimizlə əlaqədar təkliflərimiz, layihələrimiz olub. Mən bunlardan birisinin adını çəkmək istəyirəm. Bu orta əsr Şıxakəran şəhəri yəni layihəsi idi. Mən qeyd etmək istəyirəm ki, Lənkəran şəhərinin yəni yaxınlığında bir Şıxakəran kəndi var və bu kəndin qəbristanlığında İslam dünyasının tanınmış şəxsiyyətlərindən olan İbrahim Zahid Gilaninin türbəsi var. Ona aid olunan türbəsi var və bu türbə və onun ətrafındakı maddi mədəniyyət abidələri deməli İbrahim Zahid böyük ehtimal ki, İbrahim Zahid Gilaninin adı ilə bağlıdır və həmin ərazi bir qala şəhər xüsusiyyəti ortağa qoyur. Mən qeyd edirəm, mən orada yəni olan zaman, həmin abidədə olan zaman nəyin şahid olmuşdum? Deməli, insanlar qəbristanlıqdır. Əlbəttə ki, ölülərini orada dəfn edəcəklər. Amma bu həm də bir mədəniyyət abidəsidir və şəhərin qalığıdır. İnsanlar ölülərini dəfn edərkən, deməli, yer quyunu qazarkən, yəni dəfn quyusunu qazarkən, deməli, orada yerdən demək olar ki, torpaq çıxmır. Bişmiş kərpiclər, daşlar, yəni qalanın, evlərin divarları, yəni belə şeylər çıxır. Bu onu göstərir ki, burada geniş bir yəni, şəhər mədəniyyəti izləri var. Həmin layihəni biz istəyirdik ki, yəni ən azından bir kəşfiyyat tədqiqatları aparaq orada. Düzdür, biz bu ilə əlaqədar müraciət eləmişdik bəzi deməli, təşkilatlara ki, bəlkə bizə dəstək verərlər. Mən xüsusilə özəl qurumlardan yəni, dəstək gözləyirdik. İnşallah yəni bu məsələ öz həllini yəni, tapmış olar. Yəni siz gələcəkdə həmin iki layihəni paralel olaraq reallaşdırmaq. Yəni bizim əlbəttə ki, bizim buna yəni bu cür layihələri paralel aparmağa həm imkanımız var, həm də Azərbaycanın elmi potensialı çatır yəni. Yəni biz yəni bütün üzvlərimiz ora yəni cəlb olunmurlar ki, yəni biz orada təşəbbüskar və demək olar ki, bu işin o menecmentini, menecerliyini eləyən bir qurum kimi yəni görünürük. Yoxsa tədqiqatları Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun ekspedisiyaları aparırlar və bu işlərlə onlar məşğul olurlar. İctimai birlik olaraq pirləri, müəyyən ibadət yerlərini də mi miras olaraq, miras hesab edirsiniz? Əlbəttə, yəni bizim mədəni irsimiz bizdən əvvəl yaşamış insanların, əcdadlarımızın bizə qoyub gəldi, yəni qoyduqları mirasdır. Bu istər, məsələn deyək ki, mənfi
yəni görüntü yaratsın, istər müsbət görüntü yaratsın, istər orta bir görüntü yaratsın, fərq eləməz. Yəni, məsələn, deyək ki, mən bir arxeoloq qazıntı zamanı gəlib şəhərin zibilliyini aşkar eləyir. Yə, bu arxeoloq üçün çox maraqlı bir tapıntıdır. Yəni, baxmayaraq ki, yəni, bura bir zibilliydi və ya necəsə. Amma insanların mənəvi dünyası ilə bağlı olan və bu ola bilsin ki, məsələn, deyək ki, başqa düşüncələrlə yəni, əlaqədərdir. Amma bütün bunlara, yəni bütpərəstliklə, ateşpərəstliklə, nə bilim, odla bağlıdır. Amma bu artıq bir mədəni irs kateqoriyasına girib bunlar. Yəni, biz onları kənarlaşdırmaqımız da düzgün alınmaz. Amma biz, məsələn, biz bir müsəlmanıq, bizim qaydalarımız, qanunlarımız var. Biz, məsələn, deyək ki, onları sitayiş obyekti eləyə bilməliyik. Onlara prestij eləyə bilməliyik. Yoxsa, yəni, onlar bir yəni, tapıntılardır, məsələn, deyək ki, bu dövrə gəlib çatmış, deməli, bir mədəni irs nümunələrdir, biz də onları o şəkildə qəbul edirik. İstər bunlar pirlər olsun, istər türbələr olsun və istər digər obyektlər olsun. Yazmıyorum, İslam'a daha, yani İslam'ı, İslam'ın arxeologiyasını tədqiq eləmişsiniz, müəyyən nailiyyətlər var, yani aşkara çıxartdığınız məqamlar var. Bütün bunları belə deyək də, nəşr etməkmi, ensiklopediya şəklində, belə bir planlar var mı gələcəkdə, yaxın gələcəkdə? Ümumiyyətlə, bizim üzərində işlədiyimiz bir layihə var. Azərbaycanın İslam mədəniyyəti tarixi ilə bağlı ensiklopedik məlumat kitabları hazırlamaq istəyirik. Bir növ İslam ensiklopediyası yəni, formasında və düşünürük ki, Azərbaycanın İslam irsi, yəni İslam tarixi ilə bağlı mədəni irsi deməli, buna əsas verir ki, belə bir şey hazırlansın. Düzdür, bu istiqamətdə yəni, müxtəlif işlər görülür və biz bu cür işləri təqdir edirik və bu işlərin davamlı olmasını, ümumiyyətlə bu sahədəki yeni tədqiqatların olmasını bilirik. Amma biz də bir miras ictimai birliyi olaraq bu sahədə yəni, müxtəlif layihələrlə çıxış eləmək istəyirik və çıxış da eləyirik. Məsələn, deyək ki, o İslam ensiklopediyası formasında, Azərbaycanın İslam ensiklopediyası deməli, kitabının bütün A-dan Z-yə qədər bütün maddələrini, demək olar ki, maddələrinin başlıqlarını hazırlamışıq və bu işdə İslam tarixi ilə bağlı, Azərbaycanın İslam tarixi ilə bağlı, memarlığı ilə bağlı, ədəbiyyatı ilə bağlı bütün sahələri əhatə eləyən deməli, alimlərlə bu məsələlər məsləhətli şəkildə aparılır. Fəzləm, siz hesab edirsinizmi bugünkü gənclik, gənc tədqiqatçılarımız o İslami dəyərləri, İslam arxeologiyasını öyrənmək istiqamətində maraqlıdırlar, işə cəlb olunurlar, həvəs göstərirlər. Nə dərəcədə belə daha aktiv fəaliyyət var bu sahədə? Bilirsiniz, bizdə bir məsələ var, yəni mən onu vurğulamalıyam. Yəni, bu təkcə adi, yəni, belə ictimaiyyət arasında deyil, həm elmi ictimaiyyət arasında da belə bir məsələ var ki, yaxın tarixi, yəni, öyrənmək, yəni, özə onu arxeoloji baxımdan öyrənmək nə dərəcədə vacibdir? Nə dərəcədə, məsələn, deyək ki, biz bu tarixi öyrənməliyik? Yəni, bizi daha çox eneolit dövrü, neolit dövrü, antik dövr, yəni, lap uzaqbaşı orta əsrlər, yəni, İslamdan əvvəlki dövr yəni, öyrənilsə daha yaxşı olmazmı? Və biz bütün dünyaya tariximizin qədimliyini sübut edə bilməzmiyik? Və gənclərin çoxu da, məsələn, deyək ki, bu istiqamətdə fəaliyyət göstərməyə həvəslidirlər. Və İslam tarixini, İslam arxeologiyasını yeni dövr kimi görürlər. Və bu yaxın dövr kimi görürlər. Və bunu öyrənmək ətrafında, bəli, doğrudan da, deməli, fikir ayrılıqları var. Məsələn, biz Orta Əsr Asur şəhərində arxeoloji tədqiqatlara başlayanda apprentlərimiz bunu mütləq vurğulayırdılar ki, 300 il bundan əvvəl olmuş bu şəhəri öyrənməyə nə ehtiyac var? Amma bizim apardığımız arxeoloji tədqiqatlar onu göstərdi ki,
Milli Azərbaycan Tarixi Muzeyində, Azərbaycanın ən baş muzeyi, Milli Azərbaycan Tarixi Muzeyidir. Orada belə sırf 18-ci əsrin materialları yoxdur. Xanlıqlar dövrünü biz yalnız və yalnız bəzi Rus, Avropalı, nə bilim, Fars mənbələrindən öyrənə bilirik. Bizim maddi mənbələrimiz yox dərəcəsindədir. 19-cu əsrin ortalarına qədər gəlir etnografiya və uzaqbaşı Manqolların Azərbaycana gəlişinə qədər ki, dövrdə öyrənirdi arxeologiya. Ondan sonra ki, dövr demək olar ki, tamamilə sanki bir yad dövr kimi yəni, nəzərdə idi. Amma biz orta əsr Axsu şəhərində apardığımız arxeoloji tədqiqatlar zamanı gördük ki, biz Azərbaycan tarixinin çox yəni, maraqlı bir dövründən kənarda qalmışıq və gənclərimiz belə tədqiqatların aparılmasına həvəsləndirilməlidirlər. Çox sağ olun Fariz müəllim, dəvətimizi qəbul elədiniz, gəldiniz və suallarımızı cavablandırdınız. Sizə uğurlar arzulayırıq gələcək fəaliyyətinizdə.